Qıza, arvad, bu pulu gələ, özün üçün 14 fevrala nə istəyirsən alarsan da, mənim vaxtım yoxdur hədiyyə almağa. Yox, yox, belə olmaz. Əziz bəylər, bu video sırf sizin üçün çəkirəm. Demək, bizdə hədiyyə kuponları var. 2 ulduzdur, 3 ulduzdur və 4 ulduz. Bu kuponlar nə deməkdir? Siz yaxınlaşırsınız Afmola bizim resepsiona, ünvan qeyd olunacaq. Və hər qiymətə uyğun məndə prosedur var. Microblading proseduru, nanobros proseduru və nanoshading proseduru. Xanımlar indi başı çıxır da. Ha, siz в общем bu kuponu əldə eləyirsiniz, kassaya yaxınlaşırsınız bizim resepsiona, hansınısa alırsınız və 14 fevrala sadəcə olaraq öz xanımınıza bunu təqdim edirsiniz hədiyyə olaraq. Və xanım da gəlir mənim yanıma, bu hansı kart verəcəksə həmin karta uyğun ona prosedur eləyəcəm qarşına. Mən özüm də hədiyyə seçməkdə həmişə çətinlik çəkirəm, əsəbləşirəm. Bu bəylər üçün çox yaxşı bir fürsətdir. Bundan faydalanın, bu yol vasitəsilə öz xanımınızı sevindirin. Hə, всё, bəylər getdi də. Əziz xanımlar, siz də bu videonu göndərin yoldaşınıza. Linki göndərin, qoy baxsın. Tipa əlinizdə idi sluçayno.